Mənim Tanrım gözəllikdir, sevgidir. Həyatını millətinin, xalqının səadəti yolunda sərf edən, özünü bu yolda qurban verən insanlar əbədiyyət qazanırlar. Azərbaycan ədəbiyyatında mənzum dramaturgiyanın banisi, görkəmli romantik sənətkar, dünya şöhrətli dramaturg Hüseyn Cavid kimi. Hüseyn Abdullah oğlu Rəsizadə 24 oktyabr 1882-ci ildə Naxçıvanda anadan olmuşdur. Hüseyn Cavid milli romantik şeirin və mənzum faciənin banisidir. İbtidai təhsilini Naxçıvan Molla Məktəbində, orta təhsilini Məmməd Tağı Sidqinin Məktəbi Tərbiyə adlı yeni üsullu məktəbində almışdır. İstanbul Universitetinin ədəbiyyat şöbəsini bitirdikdən sonra Gəncə və Tiflisdə, Bakıda müəllimlik etmişdir. Hüseyn Cavid daha çox dramaturq kimi tanınmışdır. Şeyx Sənan, Peyğəmbər, Topal Teymur, Səyavuş, Xəyyam kimi bir sıra tarixi dramları yazmışdır. 1938-ci ildə həbs olunaraq öz ətrafında millətçi düşüncələrlə köçlənmiş cavan şairləri toplayıb müsavatçı ruhda təkmilləşdirmək kimi ittihamlarla günahlandırılaraq Sibirə sürgün edilmişdir. 1941-ci il İrkutsk vilayətinin Taşit rayonunda dünyasını dəyişmişdir. Ölümündən sonra 1956-cı il martın 6-sında Azərbaycan SSR Ali Məhkəməsinin hökmü ilə Hüseyn Cavid bəraət alır. Azərbaycan Respublikası Nazirlər Məliflərin siyasına daxil edilmişdir. Ulu Öndər Heydər Əliyevin təşəbbüsü ilə Hüseyn Cavidin nəşi uzaq sübürdən vətəninə gətirilmiş və məzarı üzərində məqbərəsi ucaldılmışdır. Bu il Azərbaycan ədəbiyyatının görkəmli nümayəndəsi mütəfəkkir şair, dramaturq Hüseyn Cavidin 140 ili tamam olur. Prezident İlham Əliyev Hüseyn Cavidin 140 illik yubileyi münasibətilə sərəncam hazırlamışdır.